Qərbin belə bir addım atacağı təqdirdə Rusiya öz aktivlərinin müsadirəsinə cavab vermək üçün bütün mexanizm və vasitələrdən istifadə edəcək. Bunu Rusiyanın Xarici İşlər Nazirinin müavini Aleksandr Pankin deyib. Biz bütün mexanizm və vasitələrdən istifadə edirik, diqqətlə hərəkət edəcəyik, lakin oyunda heç bir məhdudiyyət və qaydalar olmasa, o zaman əks tədbirlər görməyə hazır olacağıq. O bildirib ki, Qərbin də Rusiyada kifayət qədər dondurulmuş aktivləri var. Unutmayın ki, Rusiyada şirkətlərin kifayət qədər dondurulmuş aktivləri var və əgər Avropalılar və Amerika Birləşmiş Ştatları bu istiqamətdə hərəkət edərsə, bunun nəticələri olacaq. Onun sözlərinə görə iqtisadi münasibətlərə ziyan dəyəcək.